Siz nəyə görə təhqir edib ki? Muavin ol, muavin olmağınız böhtandır ya. Muavin olmağım da böhtandır. Bu söz təhqir edəm də böhtandır. İnsan düz əməlindən düz təhqirsizsiz. Bax sizin üzünüzə deyirəm. Xahiş edirəm, mən deyirəm, pozmayın. Xahiş edirəm, gəl, biz üzrəsiniz. Mən də sizə deyirəm ki, xahiş edirəm, mən təhqiqəni pozmayın. Telefonla təhqiq. Mən deyirəm ki, təhqiqsizsiz. Sizi öyrədən şərəfsizlərdir. Görürüz, siz qarşını cavab verəsiniz. Dedim ki, təhqiqsizsiz. Siz mənə şərəfsiz edirdə görə, dedim ki, sizi öyrədən şərəfsizlər. Siz hüquq qarşını cavab verəsiniz, mənə şərəfsiz edirdə. Sizi öyrədən şərəfsizlər. Sağ olun, sağ olun. Namizət belə olmur. Rüşvət eləyəndir. Rüşvət təklif eləyə gördünüz deyə maskasını cırdı. Yaxşı elədiniz. Bundan sonra belə olacaq. Gedin. Keçin. Buyurun. Burada bizim Səmin çəkmək yuğun var. Foto edici çəkmək yuğun var. Səbirsiz. Gözəs. Yetdikdən sonra məntəqə sədri mənim başım ağrıyır, özüm pis edirəm, azam, dəhanə verir.